Bu isə göz ətrafı üçün olan konsiyerdir. Göz ətrafında olan e, nə kimi belə problemlər olursa, onları örtür. Baxın, kurşundur, burası yumuşaq matçalqıdır. E, belə sıxacam. Mən ilk dəfə də istifadə edirəm. Baxın, görürsüz. Necə tanal gəldi. Deməli, mən ilk dəfə də istifadə edəcəm konsiyer. Göz ətrafına ayrı krem istifadə etmək lazımdır, amma mən hamsını istifadə edirəm. Çünki mən bilirəm ki, bizim kremlərimiz göz ətrafına zədə vermir amma yenə də mən ilk dəfədir bu bizim yeniliyimizdir. Giordanoq seriyasını heç istifadə etməmişdim. Mənim aksiyam var idi. Ə, 50% endirimdən əlavə də endirimlə mən bunu əldə etmiş oldum. O qədər gözəl baxın, rəngi burdan indi nə qədər görünür bilmirəm. O örtür, ə, göy halqaları, ə, dəri altına dərini və əlavə də olaraq ə, göz ətrafı dərini gıdalandırır və qırışların azalmasının da səbəbi olur. Yəni bizim konsiller kans olsa da belə, yəni tonal olsa da belə zədələmir dərini. Ona görə deyirəm, Oriflame məhsulları təbii idi. Təbiəti olduğu üçün sizin dərinizə heç bir zərər vermir. Necə ki neçə illərdə mənə zərər vermir.